İnsan bir qədər də olsa müdafiəni seçir. Yəni ki, təbii ki, bu vacibdir də, sən müdafiə olunmalısan ki, ölməyəsən, şəhid olmayasan. Çünki qarşıda tapşırıqlar var və sənə böyük ehtiyac var. Səndən çox deyil, sənin qədər hazırlıqlı insan çox deyil. Və hamının gözü səndədir, bütün ordu sənin arxanca hərəkət edir. İbrahimli Naildə bu qorxu ümumiyyətlə yox səviyyəsində idi. Bütün bunu hərbi qulluqçu yoldaşlarımız da bilirdilər. Nail mehriban, çox zarafatçı, heç nədən qorxmayan, qoçaq, dürüst, yalanla işi olmayan. Yəni onda mən anasıyam deyib yox. Yəni bunu hamı deyir, dostu, tanışı, qohumları ki, Naildə bir mənfi xüsusiyyət yoxdur. Çox da qoçaq, dirbaş. Nə bilim, nə desəm, hamısı müsbət xasiyyətlər Naildə var idi. Ailə üçün canı, yəni ki, belə ailə üçün yanan. Muradovdan başlayıblar, sonra oradan düşüb apardılar bunları Füzuliyə. Füzulidən sonra daha bildiyimizə görə sonra Hadrutun alınmasında iştirak ediblər, daha komandirlərin deyinə görə. Oradan sonra düz Şuşaya qədər elə ki, döyüş yolları keçiblər. Hamısında da deyir, oranın alınmasında, bütün yerlərin alınmasında bunun iştirakı olub, qəhrəmanlar çox böyük olub, bayraqlama sancılmasında da yaxşı iştirak edib. Şuşaya qədər axırı gedib. Tapşırıqlarda da ilk görürdün ki, yəni 4 nəfər göndərdik sol istiqamətə deyək ki, manevr etməliydik. Sağdan, soldan, öndən bir nöqtəni götürərkən, mövqeyi götürərkən plan qururduq, əməliyyat planı. Plan üzrə hərəkət edirdik. Bu adamı planda deyək ki, sol cəzaha göndərdiyimiz 8 nəfərin, 4 nəfərin sonuna yerləşdirirdik. 5 metr, 3 metr getməmiş, irəliləməmiş, baxırdın ki, öndə gedir. Çox savadlı uşaq idi, çox belə. Coğrafiyanı indi bilirsiz, coğrafiyanı hardan desən, hansı ölkədən desən, o dənizi, dağı, dərəni, metrəsinə kimi, ölçüsünə kimi hamısını bilirdi da. Yəni coğrafiyadan çox savadlı idi, riyaziyyatdan. Hərbiyə çox, amma çox həvəskar idi hərbiyə, çox həvəskar idi. Sənədləri gecikdi, alınmadı da, yəni gedə bilmədi. Sonra da elə əsgərlikdən gələn sonra gedirəm, yenə alınmadı. Sonra elə bu da axırıncı 1 il, 2 aydır da, yəni bu hərbiyə getdi. Dedi gedirəm, hərbiyə gedirəm. Elə bir çox marağı, həvəsi var idi. Elə bir o paltara vurulmuşdu, hərbi paltarına vurulmuşdu. Belə baxırdın, deyir, getmişdi sənət verməyə hərbi məktəbə də, ora. Çasta getmişdi, o sənət götürülən yerə. Gəlir, deyir ki, mama, elə çıxırlar uşaqlı qızlar, oğlanlar, hərbi geyimdə. Adıma belə xoş gəlir, elə gözəl görünürlər. Belə çox həvəskar idi hərbiyə. Hərbiyə yazılanda ona sual verdim ki, bacıoğlu, niyə hərbini seçdin? O ustalıqsa bilir. Dedi, dayı, o ermənidən hayfımı alacağım. Getdi, xüsusi təyinatlara düşdü. Yəni, ora yazıldı. Yazıldı, gəldi, getdi, cəngavər kimi döyüşdü. Möhtərəm prezidentimiz, Ali Başkomandan ona qəhrəman adı verdi. Döyüşdə axıracan qəhrəman adı aldı. Cəngavər oğlan idi. Çox. Təsəvvür edirəm onu döyüşməyi. Bu dağlarda ələk-bələk gəzirdi. Təsəvvür edirəm Şuşanın qayalıqlarına o nətər qalxıbsa. Beş il, 6 il öncə o həmişə məsəl üçün hər hansı bir məclisdə oturanda, nə bir çayxanada, bir hardasa bir müəyyən yerlə oturanda o həmişə telefonda videolar göstərir ki, bunlara baxın, görün, indi PK deyirik biz, o silahları göstərirdi, pulemyot, təşəkkürən gör, bu nə xatırlar, bunlardan nə gözəl istifadə eləyərdim. Həmişə onları göstərir, idmançıları göstərir ki, bunlar necə dalaşır, bunlar necə edir, həmişə onları göstərirdi. Biz də düzdür, yəni çox da fikir vermirdik ki, yəni məsəl üçün gəncliyində baxır belə. Amma yəni bugünkü gün biz onu gördük, bildik ki, bu nəyə görə həmin şeylərə baxırmış.
döyüş poligonunda döyüş atışlı təlimlər həyata keçirirdik. Bu baxımdan fərqləndiyinə görə İbrahimli Nail də o təlimə cəlb edilmişdir rəhbərlik tərəfindən. Təbii ki, kifayət qədər aktiv şəkildə atışlı təlimlərin iştirakçısı idi. İstər fiziki cəhətdən, istər ümumiyyətlə bir xüsusi təyinatlı hərbi qulluqçuda olması gərəkən hər kriteriya üzrə bu hərbi qulluqçu belə deyə özünü yetişdirmiş, özünü hazırlamış, tam şəkildə hazır bir hərbi qulluqçu idi. Əsl hərbi qulluqçu idi o. Kiçik İzir İbrahimli Nail ki, hansı ki biz təlim prosesində, digər hərbi qulluqçuların hazırlıq prosesində çəkdiyimiz əziyyəti İbrahimli Naillə belə deyək, təlimlərdə iştirakçı zamanı İbrahimli Nailə o əziyyəti sərf etməmişik biz. Bu baxımdan kifayət qədər çalışqan hərbi qulluqçu olub, potensiallı hərbi qulluqçu olub, hansı ki döyüşlərdə də bu özünü göstərdi. Təkcə bu müharibədə yox, hər yerdə elib ki, məktəb vaxtlarından da hər şey istəyir ki, hamısı hər şeyin birincisi olsun. Hər şeyin birincisi olsun. Bax, elə bunu orada da göstərir, müharibə vaxtı göstərir. Bax, həribə daxil oldu, orada onu bütün nəticələri yaxşı oldu deyib kursaniyyətdə götürdülər. Ondan sonra bax, indi görün ki, bunu Allah prezidentimiz canını sağ eləsin, bunu Vətən müharibəsi qəhrəmanı adı verdilər. Bax, orada da görün ki, bu hər şey birinci olmaqdır. Yəni, hər şeydə bu fərqlənir daha belə. Ona görə də bax, yəni buna Vətən müharibəsi qəhrəmanı verilməlidir. Bilindik, yəni bu elə ki, o nəticələri əldə olunur. Nail güləş turnirlərində iştirak edirdi. Dəfələrlə məktəbimizə medal qazandırmışdı və yaxşı güləşi bacarırdı. Gəldim, mən buna zarafatla dedim ki, Nail, uşaqlarla güləşirdi. Zarafatla dedim ki, Nail, güləş biraz bacar, sonra biz güləşərik, ikimiz güləşərik. Yəni, gülümsədi, keçdi. Sonra Nail 11-ci sinifdə oxuyurdu. 11-ci sinifdə oxuyanda gördüm, bunlar yenə eyni təkrarlandı. Səhər dərsə gələndə gördüm 3-4 uşaqdır. Nail hərəsini alır, bir tərəfə tulluyur. Baxmayaraq ki, çəkidə özlərindən artıq dəmən uşaqlar. Və buna Nailə yaxınlaşdım mən. Nailə yaxınlaşıb dedim ki, gəb mənlə güləşək bəlkə. Zarafat yana dedim. Və mən Nailə ona kimi hörmətim var idi. Bu bizim məhəllədən idi, bizim şagirdi idi. Biz şagirdlərimizi çox sevirik. Ondan sonra mən Nailə bəslədiyim məhəbbət evi 1-ə 10 artdı. Niyə? O mənə belə bir cavab verdi. Müəllim, mən sizdən bacarmaram. Amma halbuki o məni yıxa bilərdi. Özü də bilirdi, məni yıxa bilərdi və müəlliminə bir etik davranış göstərdi. Bizə əmr gəldi ki, artıq Şuşa əməliyyatı başlasın. İbrahimli Nail ən başdaydı, sağdaydı. Öz milli istehsalımız olan hücum pulemyotu ilə silahlanmışdı. PK'lar uzun qatarlarla atəşə başladılar. Düşmən səngidi. Sürətli irəliləyişlərlə, sıraçlarla biz o 100-150 metr məsafəni qət edərək yola çıxdıq. Düşmən yerləşən mövqeyə doğru 2 mobil qrup göndərdik. O qruplar artıq ora çatanda düşmən qaçmışdı. Bizim kənd cəbhə xəttindən çox uzaqda olmasına baxmayaraq, bizim kəndin 1-ci və 2-ci Qarabağ savaşında 300-dən artıq cəbhəyə könüllü gedən döyüşçümüz olmuşdu. 30 şəhidi var bu kəndin. Şəhidimiz var və bir milli qəhrəmanımız var. Koroğlu Rəhimov, Nail İbrahimli kimi bizim Vətən müharibəsi qəhrəmanı var. Mərd oğulları var, ona görə Xaçmaz qəhrəmanlar kəndi kimi xatırlanır. Alınmadı mı? Necə olacaq bu hadisələr? Mən açığı doluxsunum gözlərimdə, doluxsunum, pis əzab çəkdim da ki, bizdən sizə bu miras qalmamalı idi düşüncəsindən, amma
üzümü qaçırdıb Nailin gözlərindən belə bir söz dedim. Nə olub, Qarabağı siz alarsınız. Amma bir Allah şahiddir ki, o sözləri deyəndə mən sonra mənim özümün dəstəklədiyim 5 şəhidimin şəhid olacağını, Nail İbrahimovun belə bir qəhrəmanlıq göstərib vətən müharibəsi qəhrəmanı olacağımı heç ağlıma gətirməzdim. İbrahimli Nail PK olub. Qrupda onun silahı, döyüş silahı PK olubdu. PKşniklər hərbi qulluqsa bunu bilir. Dazor qismində nadirən təyin olunurlar. Çünki yüngül silahlar olmalıdır. Onlar digər şəxsiyyətdən nisbətən öndə hərəkət edirlər. Sayl ilaxır. Hərəkəti nisbətən operativ olmalıdır. Cəld, çevik hərəkət etməyə bacarmalıdır. Çünki o təhlükələri birinci qəbul edir. Dərhal duyuq düşdüyü andan etibarən dərhal tədbir görməlidir. Çünki buna məcburdur. Düşmən onu ondan tez aşkara çıxarda bilər və bu onun həyatının sonu ola bilər. Ancaq o qədər aktiv hərbi qulluqçu idi ki, biz İbrahimli Naili bu cür missiyalarda tapşırıqlar verirdik. O hərbiyə getməsəydi mən onu burada saxlayanmazdım. Əgər müharibə başlayıcısa, o orada işləməsə də, burada olsaydı, o dayanmaz, o gecə də varsa, mən onu tutub saxlasam da dayanmazdı. O qaçıb da varsa gedərdi. O eləsi uşaq idi, mən oğlumu tanıyıram. Mən bilirdim ki, o işə bax, nəsə bir işə girişidirsə, o işi ya yaxşı eləyirdi, ya da heç ona əl qoymurdu. Əgər o işi boynuna alırsa, tək hərbi üçün yox lap hansı iş istəyir olsun. O işə başlayıcısa, onu mükəmməlləməsə boynuna almırdı. Mən bilirdim. O ora gedəndə bir ildir onun getdiyi. O gedəndən 3 ay sonra onu xüsusi təyinata seçdilər. Xüsusi təyinata hər yerindən duranı, hər belə ora gedən əskəri seçmirlər ki. Gör o nə qədər qoçaq idi ki, mən bilirəm, o dağları bax bu gördüyünüz dağları qarış-qarış gəzdi. O çox qoçaq uşaq idi, bilirdim mən. O ağaçdan ağaca hoplanan uşaq idi. Mən bilirdim ki, o orada geyib, elə bil o qəhrəman adını mən bilirdim ki, olacaq. Onun xəbəri gələndə, hələ onda ona o ad verilməmişdi da, bizdə yas mərasim olanda. O bizim qohumlarımız deyir ki, o qəhrəmandır. Onun səsi çıxıcıdır, o qəhrəmandır. O elə belə döyüşçü olmuşdu. Onu bilirdim, elə bir gözləyirdim o adı mən. Şuşaya yaxın təpə nöqtə əməliyyatı var idi. Nöqtəni azad etdik. Mövqe tutduq Şuşaya doğru. Orada müxtəlif istiqamətlər vardı. Bizi ağır atəşə tutdular. Xüsusilə Şuşanın özündən. Çünki məsafə çox yaxın idi və Şuşa hündür yerdir. Coğrafi yerləşmə yeri hündürdür. Sol tərəfdən Şuşanın girişinə doğru bir maillik var, bel. Yolun üzərindən. Oradan tanklar, BMP, AQS-17 silahı xüsusilə daha çox çətinlik yaratdı bizə. Nisbətən sağa doğru, üzü Şuşaya doğru baxanda bir snayper qrupu var idi. Hansı ki, o qrupun orada təxmini 10-15 arası snayper yerləşdirmişdi. Sadəcə snayperlər idi ki, çox böyük maneə yaratdılar bizə. Biz də onların mövqeyini darmadağın etdik. Bunda da çox böyük rolu olubdu İbrahimli Nailin. O vətən müharibəsi qəhrəmanı olmamışdan da əvvəl mənim qəhrəmanım idi. Tək mənim yox, mənim ailəmin qəhrəmanı idi. Sadəcə olaraq o müharibəyə getdi, orada da qəhrəmanlıq göstərdi və buna layiq adı verdilər. Mən əlbəttə ki, gözləyirdim. Mən əlbəttə ki, bilirdim ki, mənim qardaşım heç nədən qorxmur, nə heç nədən çəkinmir. Mən onu çox gözəl bilirdim. Mərkəzdə mən idim və solumda da İbrahimli Nail idi. Atəş açdı ilk olaraq İbrahimli Nail PK ilə. Çünki mən görürdüm onları, ancaq atəş açmaq istəmirdim. Çünki biz aypara şəklində mən əraziyə yaxınlaşanda hansı ki, aşkar artıq məlum oldu ki, düşmən çox yaxındadır. Mən müəyyən şərti əl işarələri ilə onlara istiqamət verdim ki, sağa və sola açılsınlar. Aypara şəklində
Bu qədim türkçülükdə də mövcuddur bu. Türk axınlarında bu var, türk döyüşlərində. Hilal taktikası deyirlər buna. Aypara şəklində biz həmin nöqtəyə yaxınlaşdıq. Təpə kiçik təpə idi. 3-4 metrliyinə qədər, yekunlaşma 3-4 metrliyinə qədər meşə idi. Meşə bitirdi, kolluq idi və kolluq yekunlaşdı. Artıq sal qayalar idi. O qayada onlar özlərinə səngər qazmışdılar. Çox sağlam səngər idi, qeyd edim ki. Heç bir artilleriyaçı o səngərə təsir etmədi. Çünki sonradan biz oranı götürdük və orada yerləşdiyimiz müddətdə bizi atəşə tutdular orada. Ağır silahlarla atəş açırdıq xüsusilə də, təsir etmirdi səngərə. Bunun hal şahidi olmuşam mən. Və mən istəyirdim ki, cinahlardakı dazorlar, sağ və sol cinahdakı dazorlar da görsünlər düşməni ki, biz çarpaz atəş açacağıq. Çünki düz xəttə deyildik, aypara şəklində idi, çarpaz atəş açacağıq. Düşmən də bir nöqtədə idi. Bu məqsədə görə mən nisbətən yuvadırdım atəşi. İbrahimli Nail, belə deyək, Lord Dildə hisslərini cilovlaya bilmədi. Dərhal avtomatik atəşlə 2 hərbi qulluqçunu məhv etdi. Digər üçün də artıq biz tədricən məhv etdik. Onlar, belə deyək, bu an məsələsi oldu. Bir neçə saniyədə baş verir hər şey. Avtomatik qumbara atandan atəş açırdılar bizə. Aktiv şəkildə 2 nöqtədən atəş açılırdı. Çünki mərmilər çox sıx şəkildə düşürdü. Üzərimizə düşürdü. Qısa bir müddətdə sadəcə mənim qrupumdan 5 nəfər ağır şəkildə yaralandı. Bir nəfər şəhid Vətən müharibəsi qəhrəmanı İbrahim Nail şəhid oldu. Mənim düz yanımdaydı. Təxmini 40-50 santim məsafəmiz var idi. O bir daşa sökənmişdi. Bir hərbi qulluqçu yaralandı. Mərmi düz onun yanına düşdü. Ağrının şokun təsiratında hərbi qulluqçu, belə deyək, yomalandı sağa doğru. 2-3 dəfə yomalandı, maillik var idi, düşdü aşağı. Mən dərhal çığırdım ki, İbrahimli hərbi qulluqçu xidmətdə olduğu üçün adını çəkmək istəmirəm. Dedim, döyüş yoldaşıva tibbi yardım göstər, onu dərhal sığınacağa çək, daldanacağa çək. Orada ölü zonalar var idi. Ancaq atəş açmağa əl vermirdi deyə biz önə çıxmışdıq. Gördüm, səs gəlmədi İbrahimlidən. Bir neçə dəfə səslədim, Nail, səs vermədi mənə. Bilirsiniz necədir? Çox nurlu siması var idi Nailin. Təbii ki, idmançı idi o, güləşlə uzun müddət məşğul olmuşdu, çox sağlam. Ancaq adətən idmançıların üzündə biraz sərtlik olur. Hərbi qulluqçusansa bu sərtlik biraz daha artır. Onun kifayət qədər xidməti də var idi. Ancaq təbii bir nur var idi onun üzündə. Mən anlamadım ki, şəhid olub. Gözləri açıq idi. Gülümsər bir vəziyyətdə başını daşa qoymuşdu. PK-ya söykənmiş, silahın söykənib tutmuşdu bu vəziyyətdə. Belə baxırdı belə. Mən elə bildim ki, yorulub atəş açmaqdan dayanıb belə. Bir neçə dəfə səslədim, Nail, bax hərbi qulluqçuya, hərbi qulluqçunun adını çəkirdim ki, bax, yardım göstər, yardım göstər. Gördüm ki, tərpənmir. Tərpənmir və uzandım Nailə doğru, əl atdım, tutdum sağ qolundan. Gördüm ki, şəhid oldu. Tərpənmir, dərhal mövqeyimdən sıçradım, Naili sürüdüm, dartdım. Arxa-arxaya bir qaya var idi, qayanın ardına sirkələdim. Yara da tapa bilmədim bədənində. Baxdım orasına, düşündüm ki, ola bilər, bəlkə huşu itibdir, hər hansı nəysə baş verib. Branjetini açdım, dərhal bədənini axtardım, yara tapa bilmədim və sonunda gördüm ki, kaskasının, deməli, bu formada kəmər var hatta, kaskanı başda sağlam saxlamaqdan ötəri. Müasir kaskalarda bu var. Kiçik bir qəlpə, onun kaskasının kəmərini deşmişdi deyə kəmərin altına düşürdü. Bu gizgah nahiyəsindən başına dəymişdi. Təəssüf ki, Nail kimi bir hərbi qulluqçu, ona ən çox ehtiyacımız olan məqam şəhid oldu. Mən biraz rahat eləyən, biraz təskinlik verən onun vətən uğrunda ölməyidir. Özü də qəhrəman kimi ölməyi. Hamının ürəyində yaşayır. Sadəcə olaraq Nail kimi oğlu itirmək mənim üçün çox çətin olsa da bir o qədər də şərəflidir. Çünki Nail layiq olduğu ada alıb, layiq olduğu zirvəyə ucalıb. Dünyada ən gözəl şey odur ki, vətənin üçün canını verməyi bacarasan. Bax, bu uşaqlar onu eləyirlər. Demək, biz analar başuca gəzməliyik. Düzdür, evlad itkisi ağırdır, onu çəkmək çox ağırdır, çox çətindir.
Amma o itkinin böyründə də vətən üçün getmək sözü var. Yəni bu uşaq vətən üçün gedib. Bu evlatlar vətən üçün gedib.